Cumanı Bey, hoş gördük sizi. Eşidirim hanım. Cumanı Bey, kızınız buradadır, Nergiz. Aha. İki uşağına da siz bakırsınız. Vale. Geçen bakıram ona ben. Cumanı Bey, bu kızınız sizin yanınızda yaşıyor, he? Bizim yanımızda kalırdı, bəli. Yani onun hamileliği çok üzür istəyirəm. Necə yani? Aile bilmiyibdi ki, o hamilədir, uşağı var. Ben o barələrdə heç nədən xəbərim yoxdur, heç nədən. Gedib, qoy geçsin. O mənim qapımı tanıya bilməz, nədə heç bir şey. Qaldı yox, hey, harasa getmir. Mən sual verirəm. Qızınızın ikinci dəfə ailə qurduğunu və ondan bir, o kişidən bir uşaq dünyaya gətirdiyi haqqında məlumatın var ya yox? Yox, qadın olur. Bəs bu sizin evinizdə qalırdısa, bu qız bu hamiləliyi bu evdə yaşayıb, bayata görmədin və soruşmadın, ay qızım, kimdən ailə qurmuşsan, kimdir bu kişi? Saat 6-dan evdən çıxıram, bir də axşam saat 9-da evdə yorunuq gəlib, səhər də işimin dalından gedirəm. Yəni sizin həyat yoldaşınız var mı, bu qızın anası var mı? Var, ev onun anası var, ona anası yazıq. Bilmirəm, nədir, öyle heç nədir. Ola bilər mi ki, ana bilib sizdən gizlətsin? Yox, bilsə deyərdim. Siz indi bilirsiniz mi, 4 aylıq bir körpəni atıbdı, Gəncədə bir qadına verib, onu, o qadın da bizə gətirdi, sən axtarırama verdi, mən də sığınacağa yerləşdirdim. Nə deyirsiniz siz, bu məsələ ilə bağlı nə fikirləşirsiniz? Məsələ ilə bağlı, mən bu iki uşağını nə alimenti almır, nə sosial yardım almır, onu nə kəldi mən baxıram. Evi yoxdur, o iki uşağı yenə baxaram, ancaq onu mənim qafıma, həndəvarıma gəlməsin, onu da götürsün. Yəni üçüncü uşağı deyirsiniz, sizin qafınıza gətirməsin, hə? Heç özü də gələ bilməz, nə də uşağı, mən elə yavuşdurur. Amma bə bu körpəni biz nətər eləyək, sığınacaqlarda qalsın? Onu nə qayıracaqdı, neyini eləyək? Mən ona dəstək verirəm, mən ona bir kiraya ev tuturam, mən onu işə düzəldirəm Gəncədə. Gəlin bərabər, bir uşaq anasız böyüməsin, onsuz atasızdır, yəni anasız da böyüməsin. Mərəm, yəni ki, nə olur olsun, mənim teritoriyama gəlməz. Sizin teritoriyaya gəlməsin. Bəli, bəli, bəli. Bəli, geçsin işləsin, onu saxlasın, nə qarı qayıtsın, mənim teritoriyama gəlməsin. Qızınızda hər hansı bir psixoloji problem var mı? Psixoloji, onu psixolog bilə bilər. Mən onu, daha valla... Yəni siz bugünə atasınız, sizin qızınızın problemin, xəstəliyin, dərdin, sərin siz birinci bilməlisiniz. Mən də sual verim, ay ata, var mı belə problemləri? Problemi, söz buradan maya ayrı söz deyir, sizə başqa söz deyir, o birinə başqa söz deyir. Bak, problemi budur. Bəlkə ola bilər mi ki, bu uşaq oğurluqdur, heç bunun uşağı deyil? Mən o haqda heç bir şey deyə bilmərəm, valla. Bu qızınızın polisdə dəfələrlə işi olub, insanlardan pul alıb, aldadıb, neyniyib? Bunlar doğrudur mu? Olubdur, olubdur. Mən ödəmişəm. Kim gəlib deyib, sən qızı məndən bu qədər pul alıb, neyniyibdir? Bu borcuna verdi, nə qaydı, keçmiş həyat yoldaşında borcu. Siz harada işləyirsiniz, qardaş, harada işləyirsiniz? Mən maşurda. Avtomobil idarə edir, sürücü. Deməli, o zəhmətlə qazandığın pulu bunun borçlarını verirsən və balalarını saxlayırsan. Bəli, həm uşağını saxlamışam, həm də ki, borç vermişəm. Mənim ücədə xoş qadan panım, qadan alım, 62 yaşım var, mənim imkanım yoxdur, mən heç nə eləyəm bura. Heç nə, neyini edəcək? Ata, kimsə sizi qınıya bilməz, neyini edəcəksiniz? Nə, ata böyüdüb ki, get kəz, küçələrdə dünyaya uşaq gətir, ver, neynəsin? O tərbiyəni o veribdir, donar, cəmiyyətinizi də salıbdır bu dərdə qalaya. Emin bəy, siz zəhmətkeş ata anaları bu dəqiqə hal-hazırda haqsız yerə qınıyır. Siz zəhmətkeş atalara layiq deyil onun adı onlar. Olmaz, belə deyil. Atalar zəhmətkeş ata deyil, zəhmətkeş ata biz buna, gə buna biz belə yanaşmıyor. Zəhmətkeş atanın qızı belə ola bilməz. Belə bir söz var, belə bir söz. 30-dan da yuxarıya oxşuyur. Bu, özü bir ailə başçısıdır. 18 yaşından, 19 yaşından atama baxıram, anama baxıram. İmkanım çatdığı can ailənin, baxmayaraq ki, mən jurnalistəm, nə heç bir biznesim yoxdur, heç nəyim yoxdur. Amma atama da, anama da
qardaşıma da, bacıma da gücüm yetdiyi qədər onlar, çiğnimdə daşıyıram onların yüklərini. Siz nə danışırsınız? Böyüdüm, ata ki, getsin ona baxsın. Belə olmurlar. Neynə? Yox, səhsiniz, səhsiniz. Atalar donalarınız da gəlməyir. Ondan kötü öğrenir, belə insan var. Elə insana dünyaya gəlir ki, inan adam təcrübə doğur. O elə yanaşmıyor. Sadə olaraq, belə bir şey məsələ var. Lehtasın bir sözü var. Deyir ki, insan Allah Allah ağılını alır, sonra hər şey. Adəm bəy, genetika deyilən elm var, armud ağacında alma bitmir. Yox, mən bir söz deyim, ona qalsa, ona qalsa. Bütün yaradılış kime bağlıdır? Adəmdən, insanlar hamısı səhv deyə bilər. O yana belə baxanda həyatdır. Kemal'e bağlayın xəttə, bağlayın Kemal'e xanımı, bağlayın xəttə. Qızım, mən heç nə deyə bilmərəm və məncə hüquq mühafizə orqanları da bu məsələ ilə bağlı yəni bir araşdırma aparmağa ehtiyac var məncə, mən həqiqətən o uşağın taleyi ilə bağlı narahat oldum.